Hər vaxtınız xeyir əziz dinləyicilər. CBC FM-i dinləyirsiniz. Mikrofon qarşısında bəndəniz Tural Əliyevdir. Aprelin 22-sində Şuşa şəhərində Dünya Azərbaycanlılarının 5-ci qurultayı, Zəfər qurultayı başlamışdı. Bugün artıq qurultay öz işini yekunlaşdırdı. Bu tarixi hadisə nə ilə yadda qaldı? Həm söhbətim dəyərli millət vəkilimiz Jalə Əliyevadır. Jalə xanım, hər vaxtınız xeyir. Xoş gördük, hər vaxtınız xeyir olsun. Jalə xanım, bu keçirdiyi bu tarixi tədbir, qurultay, 5-ci qurultay deyək. İctimai siyasi həyatımızda nə ilə yadda qaldı? Təşəkkür edirəm. Əvvəla oradan başlayaq ki, dünya Azərbaycanlılarının həmrəyli qurultayı öz başlanğıcını Ulu Öndər Heydər Əliyevin ölməsi ideyalarından alır və məhz onun təşəbbüsü ilə, onun rəhbərliyi, onun himayədarlığı ilə müstəqil Azərbaycanda ilk dəfə dünya Azərbaycanlılarının qurultayı keçirildi, dünya Azərbaycanlılarının həmrəylik günü təsis edildi və həmin gündən etibarən hər bir zaman, hər bir Azərbaycan insanı, Azərbaycan vətəndaşı harada yaşamanın asılı olmayaraq öz vətəninin belə deyək ki, doğmalığını, qayğısını hər bir zaman öz üzərində hiss edib və dünya Azərbaycanlıları da öz ölkəsinin, öz dövlətinin ətrafında hər bir zaman birləşiblər. Bu qurultayı isə, 5-ci qurultayı isə fövqəladə edən digər qurultaylardan fərqləndirən əlbəttə ki, heç birimizə sirr deyil ki, bu qurultayı məhz Şuşada mədəniyyətimizin beşiyi olan, mənəviyyatımızın beşiyi, gözbəbəyi olan, Qarabağımızın gözbəbəyi olan və təəssüflər olsun ki, 30 ildən artıq düşmən tapdağı altında qalan torpaqlarımızın bir parçası olan Şuşamızda qeyd edilməsidir. Bu düşünürəm ki, bizim 44 günlük şanlı müharibəmizin və müharibədən sonra əldə etdiyimiz böyük zəfərin təntənəsidir və davamıdır. Yəni, həqiqətən sözün əsl mənasında bu qurultay, bu qurultaya Şuşaya məhz dünyanın dört bir tərəfindən Azərbaycanlıların və Azərbaycanın dostlarının toplanması düşünürəm ki, özlüyündə dünyaya böyük bir mesajdır. Bəli, biz vətənimizdəyik, biz öz torpaqlarımızdayıq, biz Qarabağdayıq, biz Şuşadayıq və bugün istər Azərbaycanın hər hansı bölgəsində olduğu kimi Qarabağımızda da Şuşada da gedən böyük quruculuq işləri, həm iqtisadi quruculuq işləri, həm sosial quruculuq işləri, həm mədəni tarixi baxımdan aspektdən yanaşanda həyata keçirilən işlərin hər birinin arxasında əlbəttə ki güclü Azərbaycan dayanır, güclü Azərbaycan dövləti dayanır və Azərbaycan dövlətinin yanında olan ölkəsinin yanında olan Azərbaycan vətəndaşı, Azərbaycan insanı dayanır və düşünürəm ki bu dəfəki qurultay da dünyaya məhz bu mesajları verdi. Xüsusilə ölkə prezidenti cənab İlham Əliyevin dilindən çıxan hər bir kəlmə yəqin ki bizim hər birimiz üçün, hər bir Azərbaycanlı üçün gələcəyimiz üçün belə deyək ki bir xəritə, bir strateji xəritəyə, bir siyasi xəritəyə çevrilməlidir və onun dilindən çıxan hər bir kəlmə, hər bir mesaj bir tezis kimi qəbul edilərək ölkəmizin gələcəyinin inkişafına yönəldilmiş əhəmiyyətli fikirlər kimi qəbul edilməlidir. Jalə xanım, diaspor təşkilatlarımız qarşısında ciddi tapşırıqlar da qoyuldu. Yəni, hansı istiqamətlərdə bundan sonra diasporalarımız fəaliyyət göstərəcək? Bəli, bilirsiniz, biz böyük bir müstəqilliyimizi əldə etdikdən sonra böyük və belə demək mümkündürsə çətin bir yol keçmişik. Bu çətinliyimiz əlbəttə ki 30 il ərzində müstəqilliyimizi əldə etməklə bərabər bu tarixlə yaşıd olan işğalımızın deməli aradan qaldırılması uğrunda apardığımız mübarizə olub və bu mübarizəni biz hər bir zaman masaya arxasında həyata keçirməyə çalışmışıq. Diplomatiyamızla, siyasətimizlə, belə deyək ki, ziyalılarımızın həyata keçirdikləri fəaliyyətlə və diasporamızın fəaliyyəti ilə. Bundan sonra da əlbəttə ki, biz əgər təbii ki, sülh sazişindən sonra və zəfər əldə etdikdən sonra cənab prezidentin də qeyd etdiyi kimi bu demək deyil ki, biz olanları unutduq, unutacağıq. Çünki bəli, bir mənalı olaraq, yəni bu
30 il həm dünya tarixinin mən deyərdim ki bir qara səhifəsidir Azərbaycan baxımından, həm də bizim hər birimiz üçün ürək ağrısıyla hər bir zaman yad edəcəyimiz 30 ildir və bu 30 ili nə unutacağıq, nə də unutduracağıq. Bəli. Bu baxımdan da dünya Azərbaycanlılarının diaspor təşkilatlarının üzərinə böyük bir belə deyim ki, vəzifə düşür, böyük bir yük düşür və bunu da bir daha Cənab Prezident qeyd etdi. Yəni hər bir Azərbaycanlı harada yaşamasından, kimliyindən asılı olmayaraq öz ölkəsinin mənafeyi uğruna, xalqının mənafeyi uğruna, gələcəyimiz uğruna mədəni mübarizəsini davam etdirməlidir. Rəli xanım, sonuncu sualı da verim. Dəyərli vaxtınızı çox almaq istəmirəm. Buyurun. 50 milyonluq Azərbaycan xalqının prezidenti Cənab İlham Əliyev sülh sazişi ilə bağlı bizim bədnam qonşularımıza, söhbət təbii ki Ermənistandan gedir. Bir daha səsləndi ki, yəni danışıqlara başlamaq lazımdır və danışıqlara çox uzatmaq lazım deyil. Qarşı tərəf, yəni bu sülh sevərliyi anlayacaq mı? Yoxsa yenə revanşist fikirləriyle yaşayacaklar? Bilirsiniz, biz her bir zaman bütün ülkelere, bütün halklara karşı, eyni zamanda hatta bizi işgal eden, bize büyük əzablar, istirablar yaşadan Ermənistana ve onun halkına karşı da belə deyik ki, tolerant davranmağa çalışmışıq ve hatta kapitulasiya qərarnaməsindən hemen sonra biz bölgede hayata geçirdiğimiz büyük quruculuq işlerine, Cənubi Qafqazda hayata geçirilecek layihələrə bütün ölkələri dəvət etdiyimiz kimi Ermənistanı da dəvət etmişik. Onların özünün mənafeyi naminə, xalqının mənafeyi naminə, yəni əgər onlar öz xalqlarını düşünmürlərsə, biz ümumilikdə bölgənin mənafeyi naminə bu çağırışı etdik və bu addımı attıq. Və bəli, sülh şəraitində bölgənin inkişaf etdirilməsi bizim bugün ən böyük bir qayəmizdir. Və düşünürəm ki, Ermənistan tərəfi də bu təklifləri qəbul etməlidir. Birinci növbədə bir daha deyirəm ki, öz ölkəsinin və öz xalqının mənafelərini düşünərək, gələcəyini düşünərək, çünki illərdən bəri bilirsiniz ki, bölgədə təcir şəklində yaşayıblar və bundan sonra bütün əhəmiyyətli layihələrə və bilirik ki, bu layihələrin hər biri Azərbaycanın iştirakı ilə, ev sahibliyi ilə həyata keçirilir. Bu layihələrdə iştirak etmək istəyirlərsə, öz ölkələrdə inkişaf etdirmək istəyirlərsə, düşünürəm ki, sülh sazişinə də riayət etməlidirlər, sülh sazişinin müddialarına riayət etməlidirlər və bir daha özlərini dünya qarşısında, dünyanın belə deyək ki, nizamı qarşısında, qaydaları qarşısında bir daha özlərini işğalçı və sülhü pozan tərəf kimi tanıtmamalıdırlar. Zəli xanım, təşəkkür edirəm. Çox sağ olun. Dəyərli... Mən də sizə təşəkkür edirəm. Dəyərli bir tarixi bir gün yaşadıq. 65 ölkədən 400 soydaşımız, Cənab Prezident də təbii ki Şuşada onları bir araya topladı. Allah xalqımızı, ordumuzu, millətimizi, dövlətimizi və Cənab Prezidentimizi qorusun. Təşəkkür edirəm. Amin, çox sağ olun. Amin. Bayramımız mübarək. Təşəkkür, çox sağ olun. Əziz dinləyicilər, xatırladım ki, Azərbaycanda bizim mədəniyyət paytaxtımız olan Şuşa şəhərində Dünya Azərbaycanlarının 5-ci qurultayı baş tutdu, yekunlaşdı artıq. Mən sizinlə sağolaşmıram, çünki bir neçə saniyədən sonra elə mənim təqdimatımda xəbərləri dinləməyi unutmayın. Bir neçə saniyədən sonra eşidilərik. Вот так вот я сейчас уже не верю на